Telamir. Azerbaycan'da etik kodekslere riayet edilmir. Çünkü bu insanlar aile terbiyesi görmeyen insanlardı. Kurban Mehmetov'un ne aile terbiyesi olabilir ki? Öz kardeşine düşmendi. Öz vətəninə düşməndi, öz dövlətinə düşməndi. Mən düşünürəm ki, qardaş, bunların hamısının bir çox belə məntiqli səbəbləri var. O cümlədə Ramin Hacılının apardığı tədqiqatların da müəyyən əntiqi həqiqətləri var. İndi onun mən təbii ki, sizə paylaşaram. Ancaq mən bir daha demək istəyirəm ki, Qurban Məmmədovu mən efirlərə dəfələrlə dəvət edən belə deyək də, daha doğrusu dəvət etməyini istəmişəm. Lakin buna icazə vermiblər. Mən bir dəfə rəy yazmışdım ki, Əlfəz Elçi bəy Məhəmməd Əmin Rəsulzadə liberal demokratiyanın banisidir. Əlfəz Elçi bəy millətçi demokratiyanın banisidir. Heydər Əliyev hüquqi demokratiyanın, etatizm demokratiyasının banisidir. Bunu mən yazmışdım, məni həmin səhifədən xaric elədilər. Çünki Rusiya Azərbaycanda qeyri-peşəkar adamlardan istifadə edir ki, ölkədə millətçilik şüuru, dövlətçilik şüuru formalaşmaz. Çünki dövləti idarə etmək üçün mütləq peşəkar olmaq lazımdır. Bütün sahələrlə bağlı, şaxələnmiş sahələrlə bağlı məlumatlı olmalısan. Yəni, çünki adından göründüyü kimi ali hakimiyyət orqanıdır. Çünki vətəndaşların səsləri hesabına, vətəndaşların səsi hesabına seçilən bir hakimiyyətdir. Mən bir də şey deyim, niyə Rusiyaya xidmət elədiyini başqa bir amilinə qeyd edeyim. Bugünə qədər onlar konstitusiya ilə bağlı. Siz görmüsünüzmü, Qurban Məmmədov verilişlərində konstitusiya ilə bağlı müzakirə edilsin. Konstitusiyanın pozulması ilə bağlı təhlillər edilsin. Məsələn, parlamentin sabiq deputatlarını dəvət eləsin. Məsələn, deyək ki, Konstitusiyanı belə deyək ki, qəbulundan sonra parlamentin deputatları olan, məsələn, Əli Kərimlini dəvət eləməyib. İqbal Azadəni dəvət edib, İqbal Azadəni hüquqi məsələlərlə bağlı dəvət eləməyib. Yəni, bu müəyyən mən səbəblər göstərə bilərəm ki, həqiqətən Rusiyaya xidmət elədiyi açıq aydın bəllidir. Digər tərəfdən, dini amildən çox istifadə edir Qurban Məmmədov. Fikir vermişsiniz. Və millətlərə bölür, etnik qruplara bölür. Biri deyir, talışlıdır, talışlara dəstək verək. Biri deyir, məsələn, deyək ki, Gəncədə olan, deyək ki, şiələr, məsələn, dini məhzəblərə bölür. Və həmin bir dəfə mən İskəndər Həmidovla digər qonaq, Amerikada bir qonaq var idi. Orada bir mübahisə yaranmışdı, mübahisə doğulmuşdu. Məsələn, Amerikadakı sekularizmlə bağlı mübahisələr doğulmuşdu. Soruşulur ki, Amerikada dini qruplar varmı, dini tərqətlər varmı, onlar hakimiyyətə gələrlərmi? Yəni, dəfələrlə Quran ayələrlə danışır. Yəni, bu adam hüquqşünasdırsa, hüquqi təhsil alıbsa, necə olur ki, o adam konstitusiyadan xəbəri olmasın və konstitusiyanı pozmağa cəhd eləsin? Burada absurd tərəfləri var. Çünki Azərbaycan xalqının iradəsi ilə qəbul olunmuş konstitusiya təbii ki, Azərbaycanın müstəqilliyini sənədləşdirən, hüquqiləşdirən bir sənəddir konstitusiya. Əgər bunlar konstitusiyanı pozurlarsa, deməli, bizim müstəqil dövlətimizi qəbul etməmiş olurlar. Və bu faktiki olaraq Azərbaycanın müstəqilliyini kimlər həzm edə bilməz? O da bir ki, Rusiya. Rusiya 200 ilə yaxın Azərbaycanın işğal altını saxlayıb və ona görə Azərbaycanı bugündən sonra da işğal altında bir federativ bir dövlətə çevirmək istəyir. Necə ki, Tataristan, Başqızıstan, Çeçenistan və s. Mən bir çox faktlarla mən bunu əsaslandırıram. Bir daha qeyd etmək istəyirəm ki, Qurban Məmmədovun Rusiya KGB-sinin agenti kimi bir çox təxribatları olub və bunların bir çoxlarını qeyd elədim. Amma deyə bilmərəm ki, təbii ki, keçmiş prezident administrasiyasının rəhbərliyi ilə əlaqələri olub, şəkilləri düzdür paylaşıla bilər. Amma burada söhbətlər, sevdələşmələr nə ilə bağlı olur? Hə, bir də mən bir şey qeyd edim ki, Mədəd Quliyevlə, keçmiş dövlət təhlükəsizlik xidmətinin əməkdaşı, rəhbəri, rəisi ilə müəyyən bir əməkdaşlığı iddiası var idi. Halbuki belə bir iddia mən inanmıram.
Dövlət təhlükəsizlik xidməti istənilən xüsusi xidmət orqanlarının xidmət edən şəxslərin dinləyə bilər. Bu, onun vəzifəsidir. Amma bu, demək deyil ki, dövlət təhlükəsizlik xidməti ilə müəyyən dərəcədə əməkdaşı sayılır. Qurban Məmmədov, mən bundan qəti razı deyiləm və belə bir iddia əsasızdır və cəfəngiyyatdır. Dövlət təhlükəsizlik xidməti əks inqilabla mübarizə təşkilatının xələfidir. Azərbaycan Xalq Cümhuriyyətinin dövründə yaranıb, Nağıb Eşik Zamanlı tərəfindən yaranıb. Milli Təhlükəsizlik Nazirliyi bilirsiniz ki, dəfələrlə rəhbər postunda dəyişikliklər olub, Namiq Abbasov olub və ondan sonra bilirsiniz, Əlfəz Eçibə Hakim dövründə başqa şəxs olub. Sonra bilirsiniz ki, Eldar Mahmudov olub, Mədəd Quliyev olub, indi isə təbii ki, Nağıyev rəhbərliyə edir. Yəni, bir sözlə, mənim anlamımda təbii ki, dövlət təhlükəsizlik xidməti bugün ən peşəkar və ən intellektual yetişən, vətənpərvər, milli dəyərlərə sadiq insanlar təmsil edir. Mən ona görə də dövlət təhlükəsizlik xidməti haqqında çox xoş söz deyərdim. Bugünə qədər icra hakimiyyəti orqanlarında və eləcə də siyasi partiyaların rəhbərliyi ilə, üzvləri ilə və nazirlərlə apardığı əməliyyatlar nəticəsində göstərir ki, Azərbaycan xalqına və Azərbaycan dövlətinə sadiq bir dövlətdir. Və birbaşa dövlət təhlükəsizlik xidməti vətəndaşların hüquq və azadlıqlarının təhlükəsizliyini təmin edən yeganə qurumdur və ən etibarlı qurumdur. Digər qurumlar haqqında mən bir söz deyə bilmərəm. Hər halda konstitusiyada təsbit olunmuş müəyyən vəzifə səlahiyyətləri var. Onları təbii ki, konstitusiyadan oxumaqla əldə edə bilərsiniz. Mən bir daha qeyd etmək istəyirəm ki, hər bir vətəndaş konstitusiya çərçivəsində siyasi fəaliyyət göstərə bilər. Qeyri-hükumət təşkilatı səviyyəsində fəaliyyət göstərə bilər, müstəqil medialar ola bilər. Lakin Qurban Məmmədov bugünə qədər nə konstitusiyaya uyğun davranış göstərib, nə Azərbaycan xalqının milli dəyərlərinə uyğun davranış göstərib, nə də Azərbaycanda peşəkar bir müstəqil yayım şirkəti olub. Azəri Freedom mənim anlamımda BP şirkətinə maliyyələşir. Çünki bugünə qədər 1994-cü ildə imzalanan əsir müqaviləsi ilə transmilli şirkət olaraq Total şirkəti kimi, Standart Oil şirkəti kimi müstəqil fəaliyyət göstərən bir şirkət olaraq Azərbaycanın müxtəlif siyasi partiyalarını maliyyə dəstəyi alır, maliyyələşdirir və onların Azərbaycan dövlətinin əleyhinə hər hansı bir formada təzyiq vasitəsi kimi istifadə edir. Siz diqqət eləyin, Azərbaycanda transmilli layihələrin təhlükədə olduğu dövrdə, yəni gerçəkləşməməsi üçün müxtəlif terror aktları törədilib. Məsələn, 1994-cü ildə Asala terrorçuların 20 yanvar metrosunda etdikləri terror aktı. 2009-cu ildə Azərbaycan Dövlət Neft Akademiyasında baş verən terror aktı. 15 iyul 2020-ci ildə Milli Məclisə edilən terror aktına cəhd. Eləcə də Binəqədidə üzlüklərin sökülməsi, eləcə də Diglas ticarət mərkəzində, Eurohonda və digər ticarət mərkəzlərində baş verən yanğınlar. Bunlar birbaşa olaraq Azərbaycanın enerji layihələrinə gerçəkləşməməsi üçün edilən Rusiya KQB-sinin etdiyi təxribatlardır və terror aktlarına cəhddir. Amma siz təsəvvür edin ki, Qurban Məmmədov öz efirlərində hətta öz KQB əməkdaşları olan Əli Kərimin efirə buraxmır, Arif Hacının efirə buraxmır. Onları efirə niyə buraxmır? Çünki onlar dövlət vəzifəsini daşıyıblar. Əbifəz Elçi Bəy hakimiyyət dövründə məmur olublar. Və müstəqil dövlətin dövlət vəzifəsini daşıyıblar. Yəni, Azərbaycan Respublikasının subyekti kimi sayılırlar. Və çox maraqlıdır ki, Azərbaycan parlamentində təmsil eləmiş Mir Mahmud Fəttahovu, İqbal Ağazadəni verilişlərə dəvət edir.